Salyanda sakinlər üçün açıq mikrofon günü təşkil edilib. Sakinlər rayonda aparılan tikinti abadlıq işlərindən razılıqlarını bildirib, onları narahat edən problemləri qaldırıb, həlli ilə bağlı təklif irəli sürüblər. Salyan rayon icra hakimiyyətinin şəhər sakinləri üçün təşkil etdiyi açıq mikrofon günündə icra hakimiyyətinin başçısı Tahir Kərimov görülən işlər abadlıq quruculuq prosesinin gedişi barədə ətraflı məlumat verib. Qeyd edib ki, bu il şəhərdə 18 kommunal evin 44 çox mərtəbəli yaşayış binasının dam örtüyü dəyişdirilib, qurun sularının axıdılması üçün 6,2 km uzunluğunda küvə tikilib. Heydər Əliyev mərkəzinin, şəhər icra hakimiyyətinin, təhsil və qaz istismarı idarələrinin yeni inzibati binalarının, Ələt Astara magistral avtomobil yolunun kənarında istirahət parkı və Bayraq meydanının plasmas yaşayış massivində 640 şagird yerli məktəb binasının tikintisi başa çatmaq üzrədir. Bütün bunları dövlət başçısının regionlara qayğısı kimi səciyyələndirən icra hakimiyyətinin başçısı planlaşdırılan işlərdən də danışıb. Sakinlər Salyanda həyata keçirilən 20 miqyaslı infrastruktur layihələrdən razılıqlarını bildirib, Prezident İlham Əliyevə minnətdarlıq ediblər. Tədbirdə şəhərin Babazanlı yaşayış massivinin yaxınlığında Kürçay üzərində yeni körpünün tikintisi, kommunal yaşayış binalarında su kanalizasiya sisteminin təmiri, köhnə elektrik dirəkləri və naqillərinin dəyişdirilməsi, İçməli su və kanalizasiya sisteminin yenidən qurulması kimi təkliflər səsləndiriblər. Onların həlli ilə bağlı müvafiq icra orqanlarına tapşırıqlar verilib. Ruqeyyə Nəcəbova, Sahəddin Hüseynov, Sucəddin Əliyev, Xəbərlər.